2021-ci il başlayandan Lukashenko və Donetsk separatçıları Ukraynaya qarşı təxribatların sayını artırıblar. Rəsmi Kiyev haqlı olaraq bu məsələni həll etmək istəyir. Kanal 13 xəbər verir ki, bu sözləri Axaraza Atlas Araşdırmalar Mərkəzinin rəhbəri politoloq Elxan Şahinoğlu deyib. Elxan Şahinoğlunun sözlərinə görə Ukrayna ilə siyasi blokun formalaşmasına ehtiyac var. Stat, ABŞ Dövlət Departamentinin yaydığı məlumata görə ABŞ, Britaniya, Kanada, Litva, Polşa nümayəndələri Ukrayna ilə bağlı görüş keçiriblər. Göründüyü kimi qeyd etdiyim siyasi blok ABŞ rəhbərliyində formalaşır. Ehtimal ki, ABŞ və digər ölkələr Ukraynaya dəstək verəcək. Ümumilikdə isə Ukraynanın şərqində baş verən müharibənin miqyası yaxın günlərdə müəyyən etmək olar. Çünki Ukrayna ordusu hələ ki Donetsk ətrafı əraziləri 120 mm-lik minaatanlarla atəşə tutur. Əgər Ukrayna ordusu Donetsk'a girsə, bu zaman Rusiya ordusu da sərhədi keçəcək və müharibənin miqyası böyüyəcək. Politoloq qeyd edib ki, Ukrayna-Rusiya müharibəsi Kremlin yaratdığı digər münaqişə ocaqlarını da aktivləşdirə bilər. Stat, xüsusilə Moskva və Gürcüstan uzun müddətdir belə bir fürsət gözləyir. Şübhə etmirəm ki, yaxın zamanda Gürcüstan da ABŞ-dan aldığı dəstək ilə Abxaziyanı və Cənubi Osetiyanı geri almaq üçün aktivləşə bilər.